Daha bir həftənin sonunda sizi həftə ərzində qarşımıza çıxan bəzi sualların üzərində birlikdə düşünməyə dəvət edirəm. Minsk qrupu kreativ olsa əslində onu gözləyən böyük bir iş var. Nədir bu iş? Aldı görək nə dedi? Paşinyanı Azərbaycana şeir ilə cavab verməyə vadar eləyən nə idi? ABŞ ilə Rusiya münasibətlərinin qırılma nöqtəsi hardadır və yeni sanksiyalardan sonra ora çatmağa nə qədər qaldı? Bu həftə belə bir maraqlı halın şahidi olduq. Bir tərəfdən ATƏT-in Minsk qrupu nəyə görəsə yenidən aktivləşdi və hətta bəyanat qəbul etdi. Digər tərəfdən isə elə həmin Minsk qrupunun həmsədirləri öz missiyaları ilə heç cür bir araya sığmayan addımları davam etdirdilər. Ona görə də sual yaranır. Əgər bu ölkələr həqiqətən də nəyə görəsə vasitəçilik missiyasının davam etməli olduğunu hesab edirlərsə, onda niyə tərəflərin etimadını qazanacaq şəkildə davranmırlar? Biz bu suala biraz sonra qayıdacağıq. Amma əvvəlcə bəyanatın özünə diqqət yetirək. O sənəd hər şeydən əvvəl görəsən vasitəçilər bundan sonraki fəaliyyətlərini necə təsəvvür edirlər sualına cavab vermək baxımından maraq doğurdu. Əgər Minsk qrupu buraxılmağını istəmirsə və fəaliyyətini davam etdirməyə çalışırsa, əslində regionda onlara uyğun iş də var. Sadəcə o işi düzgün müəyyənləşdirmək lazımdır. Bununla bağlı dövlət başçımız Cənubi Qafqaza yeni baxış. Münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq konfransda kifayət qədər maraqlı fikir səsləndirmişdi. Münaqişə öz həllini tapdıqdan sonra münaqişənin həllinə kömək etməli olan qrupun fəaliyyətində yer varmı? Bilmirəm. Eyni zamanda mən bizə artıq Minsk qrupu lazım deyil. Çıxın gedin də deyə bilmirəm. Xeyr. Niyə görə bunu deyim ki? Buna görə mən onlara diplomatik şəkildə düşünməyi və kreativlik göstərməyə xahiş etdim. Onlar bu 29 il ərzində çox kreativ olublar. Bir az da kreativlik göstərsinlər. Lakin hesab edirəm ki, ciddi danışsaq, onların post-münaqişə vəziyyətində öz rollarını oynaya biləcəyi bəzi sahələr ola bilər. Amma həmsədirlərin reanimasiyasından sonra belə görünür ki, əvvəlcə Minsk qrupu nə ilə məşğul olmamalıdı sualından başlamaq lazımdır. Çünki hazırda Azərbaycan qəti və birmənalı şəkildə münaqişənin həll olunduğunu deyir. Cənab Prezident konferans zamanı ayrı-ayrı suallara cavab verərkən bu fikri səhv etmirəmsə müxtəlif kontekstlərdə azı 6-7 dəfə təkrarladı. Ermənistan isə qəribədir ki, əksinə münaqişənin həll olunmadığını iddia edir. Halbuki məntiqlə tərsində olmalıydı. Müharibəni uduzan, ordusu tamamilə darmadağın olan, 4 ildən çox vaxtda işğal etdiyi torpaqları 44 gündə itirəndən sonra Azərbaycanla heç vaxt bacara bilməyəcəyi aksioma çevrilən Ermənistan bizdən qabaq deməliydi ki, bəsdir, münaqişə daha bitib. Amma əksinədir. Və əksinə olması, yəni Ermənistanın uduzduğu halda münaqişənin bitmədiyini iddia etməsi post-müharibə dövründə gedən prosesləri absurd teatrına çevirir. Belə başa düşmək olar ki, Minsk qrupuna həmsədirlik eləyən dövlətlərin arasında ermənilərə pərdə arxasında bu ideyanı zandaj eləyənlər, boş yerə ümid verənlər var ki, münaqişənin davam etdiyi görüntüsü yaratsınlar, güya bitmədiyi qeyri-müəyyənlik vəziyyətini uzatsınlar. Halbuki onlar real iş görmək istəsələr, həllini gözləyən tamamilə ciddi bir məsələ də var ki, bununla məşğul ola bilərdilər. Biz onların niyyətlərinin nə olduğunu bilmirik. Onlar heç vaxt bu barədə ətraflı məlumat verməyiblər. Mən artıq dəfələrlə açıq şəkildə bildirmişəm ki, biz münaqişə səhifəsini bağlanmış hesab edirik. Biz hətta Ermənistanla mümkün sülh razılaşması barədə danışa bilərik. Və mən bunu bir neçə dəfə demişəm. Bizim planlarımız budur. Lakin biz Ermənistan tərəfdən bu cür mesajları almamışıq. Ermənistanın baş naziri susur. Ermənistanın xarici işlər naziri çox aqressivdir və indi Ermənistan elə vəziyyətdə deyil ki, Azərbaycana qarşı aqressiv olmağı özünə rəva bilsin. Bəli, əgər Minsk qrupu həqiqətən də missiyasını davam etdirmək və münaqişənin həllini möhkəmləndirmək, regionda sülhün davamlığını təmin etmək istəyirsə, Azərbaycanla Ermənistan arasında
dialoqun qurulması, münasibətlərin yaranması və şərti olaraq sülh müqaviləsi adlandıra biləcəyimiz bir sənədin imzalanması istiqamətində çalışa bilərlər. Formal olaraq Ermənistan heç vaxt Azərbaycana müharibə elan etməyib. Ona görə də sülh müqaviləsi adı şərtidir. Bu, məsələn, dinc qonşuluq, bir-birinə qarşı ərazi iddiasının olmaması haqqında müqavilə də ola bilər. Variantlar çoxdur. Xüsusilə də əgər biz kommunikasiyaların açılmasından danışırıqsa, bu günün tələbinə çevrilir. Çünki səni barmaqla göstərib düşməndir deyən tərəflə iqtisadi əlaqələr qura bilməzsən. Baxmayaraq ki, Paşinyan bu həftə parlamentdəki çıxışında əksin deyirdi. Onun sözlərinin məğzi buydu ki, biz həm iqtisadi münasibətlər qurmalı, həm də düşmən olaraq qalmaqda davam etməliyik. Hə, azərbaycanlılar bizim düşmənlərimizdir və onlar da bizi özlərinə düşmən sayırlar. Amma əsas sual odur ki, biz bu düşmənçiliyi nə edəcəyik? Onu hansı həddə qədər qızışdıracağıq? Hansı hərəkət tərzini seçəcəyik? Bu kontekstdə belə bir suala da cavab vermək lazımdır. Biz məsələni bir-birimizi məhv etmək şəklində qoyacaqmı? Sual budur. Hərçənd mən düşünürəm ki, biz suala cavab verməli deyilik. Dünyada bir-biri ilə düşmənçilik edən elə ölkələr var ki, ticarət dövriyyələri 10 milyard dollarla ölçülür. Açıq Ermənistanın baş nazirinin bu çıxışında həm ağıllı, həm də çox axmaq fikirlər var idi. Axmaq fikir onun sonuncu dediyidir. Aralarında düşmənçilik olsa da ticarət dövriyyəsi 10 milyardlarla dollarla ölçülən dövlətlər var. Məsələn, hansılar? Amerika Birləşmiş Ştatları və Çin, ABŞ və Rusiya. Əgər bunu nəzərdə tutubsa, çox mənasız müqayisədir. Və bizim indiki vəziyyətlə heç bir halda tətbiq edilə bilməz. Güney Qafqaz kimi balaca bir regionda iki balaca dövlətin bir-biri ilə düşmən kimi qalıb eyni zamanda iqtisadi münasibətləri inkişaf etdirmələri isə inandırıcı görünmür. Paşinyanın çıxışındakı ağıllı yanaşmaya gəlincə bu, biz aramızdakı düşmənçiliklə nə etməliyik sualını qoymasıydı. Hazırda münaqişə bitib, amma düşmənçilik davam edir. Bunun səbəblərindən biri subyektiv olanı, Molla Nəsrəddinin dili ilə desək, ermənilərin öz mindiklərini saymamalarıdır. Onlar Bakıda hərbi qənimətlər parkının açılmasını böyük düşmənçilik aktı kimi barbar bağırırlar, amma özlərinin xaraba qoyduqları Azərbaycan şəhərləri haqqında bir kəlmə danışmırlar. Müharibədə öldürülən erməni əsgərlərinin tarixçələrini şişirdirlər, amma özlərinin Azərbaycan xalqını etdikləri zülümlərdən, törətdikləri qırğınlardan söz açmırlar. Belə bir mənzərə təsvir edirlər ki, sanki ermənilər indiyə qədər əllərində süpürgə və əski mahnı oxuya-oxuya Qarabağın tozunu alırlarmış, azərbaycanlılar isə öz yurtlarına qaydan kimi barbarlıq etməyə başlayıblar. Hazırki dövrdə əsl, real vasitəçilik o olardı ki, bunu kimsə ermənilərə başa salsın. İdealda Minsk qrupunun həmsədirləri gedib İrəvanda mətbuat konferansı keçirib deməliydilər ki, cənablar, bu yersiz, lazımsız, xəstə ideologiyanı kənara atın, düşmənçiliyi qutarın, əməkdaşlığa başlayın, dinc qonşuluq haqda müqavilə imzalayın. Amma bunu deyibmi Minsk qrupu? Görək onların bəyanatında nələr var? Bəyanatın ilk cümlələrindən birində deyilir. Həmsədirlər atəşkəs rejiminin möhkəmlənməsini məmnuniyyətlə qeyd edirlər. Yəni, müharibə bitməyib, olan sadəcə atəşkəsdir. Daha sonra eyni həmsədirlər həsrətlə regionda kommunikasiyaların açılmasını gözləyirlər. Onun da ardınca yenə elə həmin həmsədirlər tərəfləri bu addımları atmağa çağırırlar. Bütün əsirlərin qaytarılması, minaların effektiv təmizlənməsi üçün məlumatların bölüşülməsi, beynəlxalq humanitar təşkilatların Qarabağa gedə bilmələri üçün bütün əngəllərin qaldırılması, dini və mədəni irsin qorunması, icmalar arasında birbaşa təmasların qurulması. Bir qədər də sonra həmsədirlər tərəfləri, yaxşı məlum olan elementlər və prinsiplər əsasında nizamlama prosesinə diqqət ayırmağa və siyasi dialoqu bərpa etməyə çağırırlar. Yəni, yenidən həmsədirlərin köməyi ilə Madrid prinsipləri əsasında danışıqlar bərpa olunmalıdır. Elə buradaca qayıdıb, çox sağ olun, qarnımız toxdur demək istəyirsən. Amma həmsədirlər elə düşünmür və bəyan edirlər ki, təzədən regiona səfərlərə gəlməyə, Qarabağa və ətraf rayonlara baş çəkməyə hazırdılar. Bunlara necə izah edəsən ki, bütün baş verənlərdən sonra yenidən ATƏT-in Minsk qrupu Qarabağa səfər edib sözlərini eşitmək istənilən bir azərbaycanlıda hansı reaksiyanı doğuracaq? Göründüyü kimi bir neçə yaxşı fikir də var, amma geniş mənada pis olan nədir? Tutaq ki, müharibədən əvvəl kimsə letargiya yuxusuna gedib indi ayılsaydı və eşitdiyi ilk xəbər bu bəyanatla bağlı olsaydı, ona elə gələcəkdi ki, Qarabağ münaqişəsində heç bir dəyişikliyi yoxdur, hər şey olduğu kimi davam eləyir, torpaqlar işğaldadır və həmsədirlər də sıradan növbəti ənənəvi bəyanatlarını veriblər.
Bu bəyanatı görəndə mənim yadıma 2003-cü ildə Almanya'da çəkilən Goodbye Lenin filmi düşmüşdü. Həmin filmdə Şərqi Almanya'da yaşayan və sosializmə ürəkdən inanan bir qadın 89-cu ildə komaya düşür. O komada olarkən Berlin divarı çökür, Almanya birləşir, sosializm dünyası dağılır və qadın komadan çıxanda övladları qorxurlar ki, kommunist anaları kapitalist Almanyasında yaşadığını görsə xəstə ürəyi dözməyə bilər. Ona görə də ətrafında sanki sosializmin hələ də mövcud olmasının saxta reallığını yaratmaqda davam edirlər. Həmsədirlərin bu bəyanatı da elə idi ki, sanki Qarabağın işğalı davam edir, 44 günlük müharibə olmayıb, Ermənistan uduzub kapitulyasiya etməyib, yeni reallıq yaranmayıb. Halbuki normalda bəyanat məhz buradan başlamalı idi. Deyilməli idi ki, artıq yeni reallıq yaranıb və bu yeni reallıqda əsas problem münaqişə bitsə də düşmənçiliyin davam etməsidir. Və gəlin görək, bu düşmənçiliyi necə aradan qaldıra bilərik? Bax, bu Azərbaycan prezidentinin dediyi kimi kreativ yanaşma ola bilərdi, amma təəssüf, hələ ki Minsk qrupu kreativlikdən çox uzaqdır. Əvəzində həmin qrupun həmsədir dövlətləri ayrı-ayrılıqda maraqlı kreativlik nümunələri göstərməyə çalışırlar. Məsələn, biri özünü elə aparır ki, sanki ümumiyyətlə heç nə baş verməyib. Amerika Minsk qrupunun həmsədridir, amma 44 günlük müharibə boyda hadisəyə hələ də heç bir reaksiya verməyib. Amerika Birləşmiş Ştatları yox idi. Biz də problemi həll etdik. Mən Amerika Birləşmiş Ştatlarının burada olmalı olmadığını demirəm. Lakin yeni administrasiyadan bizə heç bir mesaj daxil olmadı. Heç bir mesaj. Administrasiya yanvardan formalaşıb. Bugün apreldir. Cənab Blinken Paşinyana zəng edib. Onların nə haqqında danışdıqlarını bilmirəm. Yenə də tarazlıq qorunmamışdı. Mən cənab Blinkendən zəng gözlədiyimizi demirəm, lakin bu həmsədr ölkədir. Onlar tarazlı şəkildə davranmalıdır. Biz regionumuzla bağlı məsələdə Amerika Birləşmiş Ştatları hökumətinin mövqeyinin nədən ibarət olduğunu bilmirik. Yəni Minsk qrupunun bir həmsədri ən uzaqda olanı sanki belə bir davranış ortaya qoyur ki, mən burada uzaqdayam, siz orada özünüz bilərsiniz. Niyəsinə qaydacaq? Digər həmsədri nisbətən yaxında olan Fransa müharibə vaxtı da qatı ermənipərəst mövqe nümayiş etdirirdi, müharibədən sonra da heç nə dəyişməyib. Fransanın Ermənistandakı səfiri Jonathan Lakotun Bakıdakı hərbi qənimətlər parkına münasibət bildirməsi, onun açıq-aşkar öz vəzifə səlahiyyətlərini aşması və diplomatik etiketi pozmasıdır. Bakıda yaradılan parkı müharibə tamaşa mövzusu deyil sözləri ilə şərh edən səfir daha sonra əlavə edib ki, Ermənistan ləyaqətlə məğlub olub, qalib tərəf də özünü ləyaqətlə aparmalıdır. Jonathan Lakotun bu fikirlərinə Azərbaycanın Xarici İşlər Nazirliyinin sözçüsü Leyla Abdullayeva dəqiq cavab verib. Fransanın Ermənistandakı səfirinin hər hansı bir məsələ ilə bağlı şərh bildirmədən öncə öz ölkəsinə nəzər salması, bu və ya digər məsələlərin onun ölkəsində nə şəkildə həyata keçirildiyinə diqqət yetirməsi yaxşı olardı. Tarix boyu çoxsaylı müharibələrdən keçən və bu müharibələrlə bağlı kompozisiyaları səfirin dili ilə desək, tamaşaları müxtəlif muzeylərdə sərgiləyən Fransa səfiri bizə düşməndən götürülən qənimətlərlə necə davranacağımızı mı deyəcək? Səfirin həmin sözlərindən sonra istər-istəməz düşünməli olursan ki, görəsən fransızlar ümumiyyətlə ləyaqət deyəndə nəyi nəzərdə tuturlar? Onların dilində də bu söz bizim dildəki mənanı verirmi? Nəsə, adamın heç inanmağı gəlmir. Əgər elədirsə, Ermənistanın 44 günlük müharibənin hər saniyəsini yalanla, saxta xəbərlərlə, kimlərəsə yalvarmaqla, fərariliklə, daban yalamaqla keçirməsində cənab Lakot ləyaqət kimi qələmə veriləcək nə tapıb görəsən? Nə məsələdirsə, Bakıda açılan hərbi qənimətlər parkı ermənilərdə və onların başını sığallayıb gözlərindəki ərköyünlü yaşını silənlərdə güclü poetik duyğular yaradıb. Paşinyanın özü parlamentdəki çıxışında buna münasibəti şeir ilə bildirmişdi. Açığı çox mənasız və hətta erməni dilində belə qafiyələri tutuşmayan bir şeir idi. Mənası təxminən belə idi ki, mən sənə nifrət etmirəm, ancaq sənə yazığım gəlir. Adətən bizim tərəflərdə gənc qızlar onları atıb gedən keçmiş sevgililərinə belə romantik sözlər yazırlar. Azərbaycan dastanlarında kiminsə dərdi çox böyük olanda deyir ki, sözlə desəm dilim yanar, qoy sazla deyim. Deyəsən, hərbi qənimətlər parkımız Paşinyanda da belə bir his yaratmışdı və təkcə onda yox, elə Fransanın Ermənistandakı səfirində də.
Çox şey demək olardı, amma Monsieur Ambassador'dan bircə sual soruşmaq istəyərdik. Müharibədə uduzduğunu görəndə gecə vaxtı dinc insanların yatdığı şəhərə raket atmaq ləyaqətlə uduzmaqdırmı, Monsieur Ambassador? Nə qəribə ləyaqət anlayışınız var sizin? Kiçik Tərtər şəhərinin üzərinə 16 min bomba atılmışdı. Hətta onlar dəfn mərasimini bombalayaraq bir ailəni qətlə yetirmişdi. Onlar Bərdəni, Naftalanı bombalayırdı. Naftalanda onlar 5 adamdan ibarət ailəni öldürmüşdülər. Onlar qəsdən bizim şəhər və kəndlərimizə hücum edirdi və düşünürdülər ki, bunu etməklə bizi dayandıracaqlar. Biz eynisini etmədik. Bilirsiniz, hərdən mənə elə gəlir, bizim bəlamız həm də odur ki, mədəniyyət və humanizmdə özümüzdən üstün saydığımız xalqlardan daha mədəni və daha humanistik. Ona görə yox ki, biz onlardan daha böyük mədəniyyət və marifçilik məktəbi yaratmışıq. Bəlkə də yaratmışıq, bəlkə də yaratmamışıq. Bu, hazırda çəkişmə mövzumuz deyil. Bütün hallarda indi, məsələn, bizim Fransadan daha böyük mədəniyyət və marifçilik yaratdığımızı iddia eləmirəm. Problem ondadır ki, biz onların yaratdıqları mədəniyyətə özlərindən daha artıq inanıb, əxz edib, təfəkkürümüzə hopdurmuşuq. Azərbaycanda biraz savada olan kitab oxuyan kimdən soruşsa, sizə Hüqonun yaradıcılığı haqqında bir konspektli material verər. Biz onlardan gördüyümüz humanizmi, marifçiliyi ideallaşdırmışıq. Hüqonu oxuyub elə bilmişik ki, doğrudan da Fransada Monsignor Benvenülər var və onlar əzilənlərə, haqqı tapdalananlara şəfqətlə yanaşırlar. Biz o şəfqəti görmədən inanıb təsirinə düşərək ruhumuzu daha da böyütmüşük, amma sonda məlum olub ki, yox, Fransa əslində Tenardiyelərdən ibarət imiş. Özünü seç, bari o Hüqolara, o Russolara, o Mopassanlara, nə bilim, o Ekzüperilərə heyfiniz gəlsin, cənab səfir. Onlara da gəlmirsə, bari bizim onlara olan inamımıza hefslənin və axıra qədər məhv etməyin o inamı. Minsk qrupunun üçüncü həmsədrinə gəlincə, o Azərbaycanın ərazisinə atılan raketlə bağlı çox ciddi suala elə münasibət göstərir ki, sanki heç nə olmayıb. Mən aprelin birində cənab Putinlə telefon söhbətim zamanı bu məsələni qaldırmışdım. Bu telefon söhbəti ilə bağlı yayılan rəsmi məlumata daxil deyildi. Çünki biz telefon söhbəti ilə bağlı məlumatı onlar verdiyi kimi vermişdik. Siz onları müqayisə edə bilərsiniz. Lakin mən bu sualı verdim. Mən dedim ki, biz cavabı bilməliyik. Azərbaycan xalqı nəyin baş verdiyi ilə bağlı cavabı bilməlidir. Artıq 2 həftə keçib. Aprelin 4-də bizim Müdafiə Nazirliyimiz Rusiya Müdafiə Nazirliyinə bu məsələ ilə bağlı rəsmi məktub ünvanlayaraq foto, video və digər materialları təqdim edərək onlardan cavab istəyir. Bu raketlər nə raketlərdir və nə baş verib? Artıq 9 gün keçir. Heç bir cavab yoxdur. Beləliklə, Minsk qrupunun 3 həmsədrindən hər birinin post-müharibə dövründəki mövqelərini gördük. Həmsədirləri belə davranan qrup hazırda ortaya hansısa faydalı bir iş qoymağa təəssüf ki, qadir deyil. Amma halbuki müharibədən sonra iki ölkə arasında düşmənçiliyi azaltmaq istiqamətində görülməsi vacib olan doğrudan da xeyli işlər var. Digər, 3 həmsədirin Azərbaycana münasibəti bir yana dursun, onların öz aralarında da kifayət qədər ciddi problemlər gərginləşib ki, bu Minsk qrupunun regiondakı maraqları balanslaşdırma mahiyyətini sıfırlayır. Hazırda Amerika ilə Rusiyanın arasındakı qarşıdurma elə bir fazaya qədəm qoyub ki, bu iki gücün Qarabağ məsələsində hansısa formada əməkdaşlıq edə biləcəyini təsəvvürə gətirmək sadəcə mümkün deyil. Bu həftə Rusiya-ABŞ münasibətlərində növbəti qəribə fint müşahidə olundu. Belə ki, əvvəlcə Prezident Biden Rusiyalı həmkarı Putinə zəng vuraraq problemləri müzakirə etmək üçün yüksək səviyyəli summit keçirmək təklif etdi. Amma cəmi 2 gün sonra ABŞ Rusiya əleyhinə yeni sanksiyalar paketini elan etdi. Ağ Ev addımını belə izah etdi ki, Birləşmiş Ştatlar heç nəyə baxmayaraq milli maraqlarını qoruyacaq və Rusiyanı məcbur edəcək ki, ziyanlı addımlarının hesabını ödəsin.
Bu dəfə Rusiyanın əvvəlki ənənəvi günahlarına bir neçə yeni ittiham, xüsusilə beynəlxalq hüquqa, o cümlədən başqa dövlətlərin ərazi bütövlüyünə hörmətsizlik də əlavə olundu. Ukraynanın dərhal bu sanksiyaları təqdir etməsi başqa dövlət adı altında kimin nəzərdə tutulduğunu anlamaqda kömək edə bilər. Rusiyanın cavabı da özünü çox gözlətmədi. Sergey Lavrov bildirdi ki, onlar Birləşmiş Ştatların səfiri John Sullivan'a məsləhətləşmək üçün ölkəsinə qayıtmağı tövsiyə ediblər. Halbuki diplomatik təmaslar haqqında 1961-ci ilin Viyana konvensiyasında belə bir şey, yəni səfiri məsləhətləşmək üçün evinə göndərmək nəzərdə tutulmayıb. Praktikada bu, Amerika səfirini ölkədən qovmaq deməkdir. Bundan başqa, hər iki ölkə qarşı tərəfin 10 diplomatını da geriyə göndərir. İndiyə qədər bu iki ölkənin arasında bir neçə qarşılıqlı sanksiya dalğası müşahidə olunub. Sırf iqtisadi baxımdan bu özünü doğrultmur. Lakin göründüyü kimi artıq qarşılıqlı sanksiya zərbələri diplomatik münasibətlərin pozulmaz səviyyəsinə gəlib çatıb. Bu, o deməkdir ki, yaxın gələcəkdə iki böyük dövlət ümumiyyətlə bir-biri ilə danışa bilməyəcəklər. Ondan sonra isə günlərin birində silahların dillənəcəyi də təəssüf ki, istisna deyil. İstisna deyil ki, Amerika Birləşmiş Ştatlarının Qarabağ məsələsinə marağının itməsi həm də bununla bağlıdır. Bütün dünyada Rusiya ilə qarşı durmaya gedilirsə, Güney Qafqazda maraqları uzlaşdırmaq üçün cəhdlər göstərməyin hansısa anlamı qalmır. Son nəticədə belə alınır ki, üç böyük dövlət eyni formatda bir araya gəlsələr də, ortaya hətta kiçik iş də qoya bilmirlər. Bu, sübut eləyir ki, böyüklük təkcə ərazi və iqtisadiyyatla ölçülmür. Haqsız olmaq hamını kiçildir, insanları da, dövlətləri də və hansısa dövlət özünün böyüklüyündən argument kimi istifadə etməməlidir. Böyük ölkələr, bəzən başqa ölkələr dediklərinin dərhal icra olunmasına alışıblar. Onlar bunu adət ediblər. Bu pis vərdişdir. Onlar bu pis vərdişi atmalıdır. Bu siqaret çəkmək kimidir. Siz buna alüdə olursunuz. Kimsə sizin istədiyinizi və ya sizin dediyinizi deməyəndə onların qəzəbi onları narahat edir. Bu həm də o deməkdir ki, heç bir dövlətin böyüklüyü bizi narahat eləmir və hansısa dövlət böyüdü deyə onun haqsızlığına susmaq fikrimiz də yoxdur. Bir çox hallarda qalib gəlmək üçün haqlı, səbirli və möhkəm olmaq tələb olunur. Çalışın siz də hər zaman haqlı, səbirli və möhkəm olasınız.